Vəziyyət olduqca canavar. Hökumət yeni iş yerleri yaratmır. İşsizlerin sayı həddindən artıq çox. Ve bu hökumət yeganə hökumətdir ki, uşaq pulu da vermir. Bizim binanın zibil atılan hissəsi var. İmkansız adamlar həmin zibili yeşiklerden gəlib aparırlar. Bu sözleri açıq söz verilişinin efirində Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü kənd təsərrüfatı üzrə mütəxəssis Vahid Məhərrəmli bildirib. Məhərrəmli əlavə edir ki, meyvə, tərəvəz və qida məhsullarının qiyməti qalxdığı üçün əhali kiloqramı 10-15 manatdan yuxarı meyvə tərəvəzi ala bilmir. Ətraflı müsahibəni izləyək. Artıq adamlar əvvəlki qədər çörək də ala bilmir. Çörəyin qiyməti bahalaşdığı üçün əvvəlki qədər çörək də ala bilmir. Əvvəlki qədər kartof ala bilmir. Əvvəlki qədər soğan ala bilmir. Mən indi bu marketlərə gedirəm. Deyək ki, marketlerin sahibleriyle danışıram. Alıcılık kabiliyeti yalnız düşüb ona göre ki, əhalinin əksəriyyəti bugün mal məhsul ala bilmir. Ve malın məhsulun qiyməti yüksəkdir ona göre ki, az məhsulu alan deyək ki, müəyyən təbəqə var. Onların alıcılık kabiliyeti çok yüksək olduğu için, mesela için kilosunu 15 manattan onlar gelas ala bilir. Əriyi 10 manata ala bilir. Ancaq əhali ala bilmir. Baxın, bugün ne yiyiblər? Bugün, deməli, şəkər tozunda qiymətini bağlamışdı. 12%. İlin günün bu vaxtında, indi deyək ki, o əhalinin bir hissəsinin, o şəkərə, əsas hissəsini demək olar ki, şəkərə ehtiyacı yaranır. İstəyirlər ki, qış üçün ehtiyat görsünlər, mürəbbə pişirsinlər, nə bilim, ondan sonra kompot hazırlasınlar. İndi ilin günün bu vaxtı, deməli, bunlar şəkər tozunun qiymətini bahalaşdı. Əhalinin, bilsiniz, nə ilə müəyyən etmək olar ki, əhalinin dolanışığı necə? Birincisi, onların marketə o gedişinlə bağlı, marketdə alıcılıqla bağlı və bizim bu binanın bir zibilxanası var, zibil yeşikləri düzüblər. İnandırıram sizi, orada artıq o zibil daşıyan maşın əvvəlki kimi intensiv gəl. Birincisi ona görə ki, həm də o deməli alıcılıq qabiliyyəti düşdüyü üçün əvvəlki qədər istehlak edə bilirlər. İkincisi də elə həmin zibili o yeşiklərdən imkansız adamlar gəlib götürüb aparırlar özləri. Təsəvvür edin. Deməli orada nə var yığışdırıb aparırlar ona görə ki, əksəriyyəti orada qida axtarır. Qida olmayanda da orada indi nə var, onu da aparıb kiməsə təhvil verirlər, orada ola bilsin, nəsə 5-10 qəpik pul qazanırlar. Vəziyyət olduqca canavar. Hökumət yeni iş yerləri yaratmır, işsizlərin sayı həddindən artıq çox və bu hökumət yeganə hökumətdir ki, uşaq pulu da vermir.